Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Üz-üzə verilişinin növbəti istirahət gündə buraxılış efirdədir və günün aktual mövzularından söz açan, aktual məsələlərin müzakirəsinə çalışan üz-üzənin yaxın 50 dəqiqə ərzində biz həmişə olduğu kimi maraqlı bir mövzunun necə deyirlər, müzakirəsini aparacağıq. Və mən diqqətinizə çatdırım ki, artıq 4-cü həftədir ki, siz izləyəcəksiniz Cənub televiziyasının efirində və CTV-nin istehsalı olan dedektiv janrında hər bir tamaşaçının böyük diqqətinə səbəb olmuş İzitməyən Cinayətlər filminin biz bugün, necə deyirlər, kadr arxası məqamlarına toxunacağıq və filmin ərsəyə gəlməsindən, filmin yaradıcı heyətindən, ümumiyyətlə hər biriniz yaxşı bilirsiniz ki, baxmayaraq ki, bu sənədli film dedektiv janrındadır, amma bugün özündə maarifləndirmə missiyasını ehtiva edir və cəmiyyətimiz qarşısında bugün, necə deyərlər, öhdəliklərindən biri də gənc nəslin zərərli vərdişlərdən digər, necə deyərlər, zərərli məqamlardan xilas etmiş olur. Və keçid almaq istəyirəm mən studiyamıza dəvət etdiyim qonaqlarla sizi tanış etməyə və təbii ki, bugün İzitməyən Cinayətlər filminin yaradıcı heyətinin bir qismi buradadır və mən onlarla sizi tanış edəcəyəm. Məndən sağda birinci əyləşmiş qonağımız Tərlan Göycəli, filmin ssenarist və rejissoru. Tərlan müəllimin solunda əyləşmiş Ramin Göyçaylı, filmin koordinatoru və Ramin bəyin solunda əyləşmiş filmin operatoru Elviz Nəsirlidir və məndən solda filmin, necə deyərlər, bu filmin ərsəyə gəlməsində zəhmətlərindən əsas zəhməti olan ərsəyə gələn insan məhz povestin, bu İzitməyən Cinayətlərin silsilə povestinin müəllifi bizim ehtiyatlı olan polis polkovnik leytinantı Qafar Cəfərovdur və Qafar müəllimin solunda gənc aktyorumuz, həvəskar aktyorumuz Rəsul Bayramovdur və Rəsulun solunda əyləşmiş, sağında əyləşmiş digər həvəskar aktyorumuz, gənc aktyorumuz məhz Tural Qulamovdur. Əvvəla Tərlan müəllim, Qafar müəllim, sizi təbrik edirəm bu uğurlu layihənizlə bağlı. Doğrudan da bugün Azərbaycan Telam məkanında mən deyərdim ki, dedektiv janrda məhz bu səpkidə sənədli film serial olaraq çəkilmir və CTV-nin istehsalı olaraq, CTV kollektivi olaraq mən sizin yaradıcı heyətə təbriklər arzulayıram və bunun axarını gəlməsini diləyirəm. Təşəkkür edirəm. Və söhbətimə Qafar müəllim sizinlə başlayacağım. Mən çıxışımın əvvəlində də dedim, povestlər, yəni təbii ki, uzun müddət daxili işlər orqanlarında çalışmışsınız və sonra isə, necə deyərlər, publika ilə sizin fəaliyyətiniz davam edir. Mən istəyərdim ki, bu povestin yaranması və sonradan bu yazılan povestin, necə deyərlər, film halına çevrilməsi, bu haqda danışasınız. Haradan yarandı bu istək? Və bu ilk yaradıcılığınızla bağlı, qələmə aldığınız yazılarla bağlı mən istəyirdim tamaşaçılara yaxından tanış edək. Mən hər bir tamaşaçını salamlayıram. Arzu edirəm ki, bugünkü verilişimiz elə onların da ürəyincə olsun. Deməli, siz qeyd etdiyiniz kimi mən uzun illər polis orqanlarında işləmişəm. Təxminən 25 ilə yaxın əməliyyat xidmətində çalışmışam. Polis xidmətinə gələnəcən isə mənim bir yazılarım, elə bir ki, həm bədi, həm publisistik yazılarım Respublikanın müxtəlif mətbuat orqanlarında çap olunmuşdur. Məqsədim jurnalist olmaq olsa da, amma həyat dəyişdirdi, mən hüquqşünas oldum. Buna baxmayaraq, o arzu istək həmişə mənim ürəyimdə olub. Və elə bu səbəbdəndir ki, işlədiyim uzun illər ərzində rast gəldiyim maraqlı hadisələr tərəfimdən, deməli, qeydiyyat şəklində özümdə saxlayırdım. Və həyat elə qismət elədi ki, baxmayaraq ki, bu yazılar əsasında müəyyən, həmin o qeydlər əsasında müəyyən bədi yazılar da yazmışdım, amma bunlar heç bir yerdə çap olunmamışdı, elə belə öz arxivimdə saxlanılırdı. Təqaüdə çıxandan sonra məndə belə bir istək yarandı ki, bu yazıları mən bədiləşdirim. Yəni, həm elə bir sənədlər, sənədli faktlar əsasında bədi əsərlər yazım. Çəkilmiş həmin o povestlər həyatda mənim rast gəldiyim, gördüyüm, birbaşa iştirakçısı olduğum hadisələrdir.
Yəni bu yazıcı təxəyyülün məhsulu deyil, birbaşa həyatda rast gəldiyim hadisələrdir. Amma buna baxmayaraq bədi əsər olduğu üçün təbii ki orada müəyyən bədi obrazlar da əlavə olunmuşdur. Əsas məqsəd cəmiyyətdə baş verən cinayət hadisələrini təbliğ eləmək, daha doğrusu cinayət hadisələrinin zərərini, onun məhz cinayət olmağını vətəndaşlarımıza, xalqımıza göstərməkdir. Yəni siz qeyd etdiyiniz kimi bəli bu böyük bir təbliğat vasitəsidir. Məhz bununla biz gənclərimizi bu pis vərdişlərdən, pis əməllərdən uzaq olmağa çağırmışıq. Və mən elə bilirəm ki, filmə baxan hər bir tamaşaçı istər-istəməz gördüyündən nəticə çıxaracaq. Yəni bunun məhz tərbiyəvi əhəmiyyəti, məhz cəmiyyətimiz üçün xeyri elə mən bunu da görürəm. Çox sağ olun Qafar müəllim. Mən verilişin əvvəlində qeyd elədim filmin ssenaristi və müəllifi. Təbii ki, Qafar müəllim öz çıxışında povestlərin ərsəyə gəlməsindən və uzun müddət 30 il daxili işlər orqanlarında çalışmasından və necə deyirlər təcrübəsi zamanı qazandıqları və həmçinin qeydlərinin məhsul olan bax bu povestlər sonradan film halına çevrildi. Təbii ki, Təlim müəllim sizin dəstəyiniz və iştirakınızla. Mən istərdim ki, baxmayaraq ki, bu silsilədir, bir-birinə bənzərməyən cinayət hadisələrinin necə deyirlər motivləri əsasında çəkilən bir bu sənədli filmin mən istərdim yaranması, ərsəyə gəlməsi və ad seçimində niyə məhz izitməyən cinayətlər adı siz tərəfindən buna verildi? Deməli layihə, adətən televiziya layihəsinin, hər hansı bir layihəni işləməyə başlamamışdan əvvəl o layihəyə ad qoymaq lazımdır. Və mən çox götür-qoy elədim. Bu layihəni ümumiyyətlə necə adlandırım, bu hansı formatda olsun, bu sırf bədii olsun, sırf sənədli olsun. Yəni, çox götür-qoy elədim. Və təbii ki, digər tərəfdən də özüm üçün, yəni sənət nöqteyi nəzərdən maraqlı məqamlar axtarmağa çalışdım. Ad fikirlə ilk, təbii ki, dediyim kimi, ilk iş layihənin adını tapmaq lazım idi. Çox adlar var idi, yəni cürbəcür adlar gəlirdi, beynindən keçirdi. Necə adlandıraq və bu necə olacaq, silsilə eləyəkmi, yoxsa bir-birinə əlaqələndirək. Yəni çox variantlar üzərində işlədim. Və təbii ki, dediyim kimi, yəni ilk olaraq onun adını fikirləşmək lazımdır. Və götür-qoy elədim, dediyim kimi, bu janr mənə ümumiyyətlə yaxın deyildi. Cinayətlər gözüm qabağını gətirdim və cinayətlər enində sonunda gec, tez, yəni iz bıraxdığına görə mütləq bu cinayətlərin üzü açılır. Yəni, və oradan belə bir kəlmə gəldi ağlıma ki, istənilən cinayət hadisəsi özündən sonra mütləq bir iz bıraxır. Və buradan da mən onun adını fikirləşdim. İzi itməyən cinayətlər. Təbii ki, artıq bizim dildə və bəzi artıq bir çox tamaşaçıların dilində izi itməyən cinayətlər adı, yəni bu həmin verilişin adı artıq əzbərdir. Amma siz təsəvvür edin ki, izi itməyən cinayətlər çox götür qoy elirdim ki, uzundur, üç sözdən ibarətdir, bu yadda qalar mı, qalmaz mı? Və yaxud da belə adlandırım mı, adlandırmayım, amma həndə fikir verirəm ki, izitməyən cinayətlər artıq dil əzbər olub. Demək ki, ad seçimində düzgün qərar qəbul eləmişdim o vaxt. Və başladıq bunun üzərində işləmək. Dediyim kimi, rakurs, mənim öz rakursum olmalı idi, öz yanaşma tərzim olmalı idi. Yanaşma tərzim də o idi ki, adətən mən psixoloji situasiyalar üstünlüyü verirəm. Dediyim kimi, bir çox paytaxt kanallarında bu tipli verilişlər olub. Yəni, amma ardı... Silsilə olmayıb. Bir müəyyən müddət gedib dayandırılıb. Çox götür-qoy elədim ki, bizimki də həmin aqibəti uğurmasın, həmin deməli, aqibəti yaşamasın, nə eləmək lazımdır. İlk əvvəl özüm də maraq oyatmalıyam və hər demək, hissədə, hər bölümdə özüm üçün yeni maraqlı bir nəsə məqamlara toxunmalıyam. Və ona görə də məni əsas maraqlandıran məqam hansılardır? Psixoloji yanaşma.
psixoloji yanaşma olduğuna görə mən bilmirəm, onu deyə bilmərəm, artıq tamaşaçılar gərək buna qərar versin, nə dərəcədə maraqlı alınır, nə dərəcədə alınmır. Belə, mənim yanaşmam sırf cinayətin xronoloji ardıcılığı kimi deyil, psixoloji tərəfdən. Cinayət nə səbəbə yaranır, necə oldu ki, bu cinayət yarandı və dillər əzbəri olan bir söz var ki, heç bir insan bu dünyaya cinayətkar doğulmur. Düzdürmü? Onu ya ətrafı... Heç kəs də cinayətdən soğurtulamayıb. Və heç kəs də cinayətdən soğurtulamayıb. Və necə ola bilər ki, sən bu cinayətin içində bir də xəbər tuta bilərsən ki, cinayətin içindəsən. Buna cinayəti sövq eləyən amillər hansılardır? Yəni, onları bazardım qədər araşdırmağa çalışıram. Çox sağ olun. Filmin bugün yaradıcı heyətində, necə deyirlər, əsas yükü özlərində daşıyan insanlardan biri də Ramil Göyçaylıdır. Ramil, bax, filmin koordinatorusan, təbii ki, biz bu filmdə təhsə Lənkəranda çalışan, fəaliyyət göstərən, bugün Cənub Televiziyası ilə əməkdaşlıq eləyən Lənkəran Dövlət Dram Teatrı ilə aktyorlar deyil, qonşu rayonlan olan həvəskar aktyorlarımız, hətta Təlam əlim səhv etmirəmsə, yaradıcılıq teatrlarından da belə o həvəskar insanları siz cəlb eləmişsiniz, evet. Toplamışsınız ki, bəs bu filmdə. Ramil, çətin olmadı ki, bugün filmin personajlarını toplayarkən Təlam əlim verdiyi tapşırıqlar əsasında o insanları, obrazları tapmaq və bu insanları necə deyərlər, qonşu rayonlarımızda zəhmət çəkib onları rollarına uyğun təyin etmək çətin olmadı ki sizin üçün? İsmail Hanım, təbii ki, hər bir işin öz çətinliyi var. Yəni ki, əgər nəzərə alsaq ki, bu izitməyən cinayətlər layihəsi real hadisələrdən ibarət bir silsilə film deyək. Bunu nəzərə alsaq, təbii ki, orada aktyor seçimləri elə olmalıdır ki, aktyor onu tamamlamalıdır. Yəni, istənilən cinayətkarı, istənilən obrazı ümumiyyətlə tamamlamalıdır. Və biz buna görə təkcə Lənkəran Dram Teatrı ilə yox, ümumiyyətlə bölgələrdə olan xalq teatrları ilə... Bəli, xalq teatrları nəvəzkar. Hətta sonuncu seriyada Bakıdan da aktrisalar, aktyorlar gəlmişdi. Və çalışırıq ki, ümumiyyətlə, əlaqələrimizi daha da genişləndirək, paytaxtdan daha çox aktyorlar cəlb eləyəsiniz. Çox sağ olun, Ramil bəy. Söhbət elə aktyorların tapılmasından və seçimindən düşmüşkən, mən istəyərdim ki, bax, bizim həvəskar aktyorlarımızın, necə deyirlər, fikirlərini öyrənək və təbii ki, Rəsul bəy, siz də başlayacağım söhbətimə. Təklif gəldi sizə. Necə qəbul elədiniz? Bir aktyor olaraq özünüzü sınadınız təbii ki filmdə və sonra mütəmadi olaraq əməkdaşlıq etməyə başladınız. Düzdür, təklif olundu bir əvvəlki bir birinci seriyada hissədə belə bir şey var idi ki, yəni epizodik bir rol var idi şofer qismində. Şofer qismində bir rol var idi. Gəldilər, bir təklif elədilər, dedilər ki, yəni şofer lazımdır, belə bir verişdə, belə bir kino, filmdə bələncə bir rol oynamaq lazımdır. Mən də bir düzdür, fikirləşmədən yəni hə cavabım verdim. Ondan sonra indi hər halda belə bildim ki, yəni Tərlan müəllim gördü ki, mən orada ola bilsin ki, biraz yaxşı oynamışam, yəni rolu, o episodik rolu biraz normal oynamışam deyə. Tərlan, tamaşaçılar həmin filmə baxıblardı, mən səhv etmirəmsə ikinci silsilə bölümdədir ki, Rəsulun rol aldığı. Yox, deməli, çəkilişcə ikinci idi, amma efirə getmə sırasına görə birinci veriş idi. Birinci buraxılışımızda, bəli, tamaşaçılarımız yeni mövsümdə və sentyabr ayının 21-də ilk buraxılışında təbii ki, demək olar ki, səninlə daha yaxından tanışdılar. Və digər gənc aktyorumuz, həvəskar aktyorumuz deyərdim ki, Turan bəy cavablandırsın. Turan, necə oldu? Təbii ki, Tərlan müəllim, sizin elanlarınız da gedirdi və film zamanı ki, aktyor personajının toplanması zamanı dəvət olunurdu. Efirdə mi gördün elanı, yoxsa özün əməkdaşlıq etməyə can atdın ki, bəs mən də aktyoram və özümü aktyor kimi sınamaq istəyirəm? Bəli, efirdə gördüm. Dediyiniz kimi elanlar gedirdi. Əməkdaşlıq da eləmək istəyirdim bir tərəfdən. Gəldim, ilk epizodik bir rol idi. Sonradan başladı bizim əməkdaşlığımız. Nə dərəcədə yaxşıdır, pisdir, ona da tamaşaçılar yəqin ki, deyəcək. Yəqin ki, yox, yəni tamaşaçılar deyəcək.
Əsas əziyyət də ki, Tarlan müəllimə məxsusdur bildiyiniz kimi. Yəni biz aktyoruqsa, bizi tamaşası görürsə, amma kameranın arxasında əsas əziyyəti Tarlan müəllim çəkir. Onun üçün də bütün təşəkkürlər Tarlan müəllimədir. Bəli, təbii ki, söhbət əvəzkar aktyordan düşürsə, onun, necə deyərlər, o filmdə obrazının yüksək canlandırması üçün rejissorun əməyi böyükdür. Qafar müəllim, sizinlə söhbətimiz davam etdirəcək. Rollardan söz düşdü və povest müəllifi olaraq təbii ki, siz filmin kadr arxasında deyil, hətta önündə belə getdiniz. Yəni, rol aldınız. Rejissor sizi filmdə çəkilməyi belə məsləhət bildi ki, bu müəyyən seriyasında, hər hansı bir seriyasında siz filmin baş qəhrəmanı oldunuz. Bəs bu, təbii ki, sizin də bir savadlı, samballı bir ziyalı olaraq özünüzü aktyor kimi sınamağınız sizi razı saldı mı? Deməli, əslində, o aktyor ki, aktyor kimi yox, belə həvəskar aktyor kimi çıxışım bu filmdən qabaq olmuşdu. Deməli, bizim Tərlan müəllimin daha doğrusu rejissorluğu ilə, narkoman ilə bağlı bir rol çəkilmişdi. Tərlan müəllim onda məni dəvət eləmişdi. Mən orada çıxış elədim. Və həmin vaxtda o söhbətdə də Tərlan müəllim təxminən belə məlumatı vardı ki, ümumiyyətlə bir aktyor kimi çıxış eləmək, hər bir insan, mən elə fikirləşirəm ki, haradasa bir arzusudur və məndə də belə bir arzu vardı. Və bu filmlərdə də aktor kimi çıxış eləmək təşəbbüsü Tərlan müəllimdən oldu. Və məsələn, onun təşəbbüsü ilə mən orada polis şöbəsinin rəisi rolunu canlandırdım. Demək olar ki, bir filmi çıxmaq şərti ilə qalan bütün filmlərdə mən polis rəisi obrazını yaratmışam. İndi necə yaratmışam, onu yəqin ki, rejissor və tamaşaçılar bilər. Hər halda çalışmışam ki, bacardığım qədər bunu eləyim. Yəni, bu işə filmin digər yaradıcıları kimi mən də böyük bir məhəbbətlə, böyük bir istəklə yanaşmışam. Bütün bacarığımdan istifadə eləmişam. Qaldı ki, bu obrazın özü, bu əlbəttə təxminən qeyd etdiyim kimi 30 il ərzində gözümün qabağında olan səhnələrdir. Yəni, 30 il ərzində əgər polis orqanında işləmişəmsə, 30 il ərzində mən polis rəisləri ilə də işləmişəm və hər bir rəisin hərəkətin, manerasının, danışığın, yerişin, görünüşün, yəni bütün bunlar mənim gözümün qabağında olub və bu mənada haradasa bu obrazları yaratmaq mən elə bilirəm ki, müəyyən qədər mənim üçün rahat oldu, çünki gördüyüm və eşitdiyim məsələlər idi. Qaldı ki, bunun necə alınmağı, təbii ki, bunu tamaşaçılar bəli, tamaşaçılar mövsümün sonuna kimi artıq bu filmi izləyəcəklər və mən xatırlatma verəcəm. Özünüz də qeyd elədiyiniz kimi, cinayətin və cinayətkarın əsl üzü məhz bu filmdə, necə deyərlər, publisistik məqamlarla toxunulur. Tərlan müəllim, dedektiv janr dedik və bu gün Azərbaycan tili məkanında mən deyərdim ki, nadir sənədli filmlərdəndir ki, silsilə olaraq heç biri, necə deyərlər, hər buraxılışı bir-birinə bənzəməyən və özünüz də qeyd elədiniz ki, burada məhz hadisənin ardıcıllığı qorunur və psixoloji aspektlərlə. Çətin olmadı ki, Tərlan müəllim, hər buraxılış özü bir müəyyən zaman tələb edir, müəyyən vaxt tələb edir. Səyyar çəkilişlər, çəkiliş meydançaları, çəkiliş pavilyonları, məkan seçimi apararkən mən istəyərdim ki, təbii ki, dedektiv janrının çəkilməsi müəyyən səyyar çəkilişləri tələb edir özündən. Necə deyirlər, meydanlar tələb edir. Bu seçim edərkən təkcə Lənkəranda mı, hansı qonşu rayonlarımızda baş tutdu filmin çəkilişləri? Deməli, biz bu vaxta qədər çəkilişlər apardıq Lənkəran rayonu ərazisində, əsasən Lerik, Masallı, Cəlləbad, yəni bu rayonlar ərazisində çəkilişlər apardıq. Çünki Qafar müəllim təqdim elədiyi povestlərdə də, yəni belə deyək, ərazilər uyğun olduğuna görə məhz bu əraziləri seçirdik. Təbii ki, Ramilə məsləhətləşib. Amma qarşıda povestlər var ki,
biz onu artık gözden geçirmişik. Ola bilsin ki müəyyən filmleri Bakı ərazisində, Səliyan ərazisində, Astar ərazisində çəkə bilər. Yəni bizim belə deyək də coğrafiyamız konkret deyil. Yəni məkan harda uyğundursa təbii ki əziyyət çəkib onu biz əldə eləməliyik. Məkan seçimlərində bəli çətinliklərimiz olur. Çətinliklərimiz nədən ibarətdir? Çətinliklərimiz ondan ibarətdir ki, ssenari yazılır, orada tutalım ki, meşə orada bizdə sıx olmalıdır. Amma biz gedirik həmin əraziyə və həmin o sıx meşəliyə əldə eləyə bilmirik. Bax, burada etiraf edeyim ki, ssenari yerindəcə dəyişdirilməli olur. Məsələn, elə Rəsulun çəkildiyi filmdə biz sıx meşəli arzusu ilə həmin yeri işar eləmişdik. Getdik, oraya çəkilişdə baxdım, gördüm, həmin yerdə, yəni mənim ssenarim uyğun olmayacaq və yerində də hər şey dəyişdik. Baxmayaraq ki, özlərinə ssenari təqdim olunmuşdu və oxumuşdular və artıq bu actionları canlandırmağa gələndə həmin situasiya yox idi. Və yerində də dəyişdirirdim. Sağ olsunlar ki, məni belə deyək, orada bir çare qoymadılar, gözəl də oynadılar. Problemlərimiz bundan ibarət olur adətən. Digər məqam isə təbii ki, filmin büdcəsi ilə bağlı söhbət aparacaq. Mən o məqama toxunacağam. Ramil ilə söhbətimi davam etdirmək istərdim. Ramil, bax, filmin 4 buraxılışı artıq, necə deyirlər, tamaşaçılar tərəfindən izlənilib və tamaşaçılar 4 buraxılışın bir seriyasında isə səni filmin baş qəhrəmanı olaraq görüblər. Həm koordinator, mən biraz əvvəl də qeyd elədim, yaradıcı heyət kiçik həcmdə olsa belə böyük bir işləri filmi necə də əhatə eləyəcək, filmin reallaşmasında əməyi olan bir neçə professiyanı yerinə yetirən insanlar var burada. Bax, sənin elə baş qəhrəman olaraq tamaşaçılar qarşısında çıxışını mən istəyərdim ki, rejissor tərəfindən mi təklif olundu, yoxsa sən, necə deyirlər, ssenari ilə tanış olarkən təbii ki, koordinasiya işləri səndədir və özün qərar verdin ki, təbii ki, bu filmdə baş qəhrəman mən olacağım. Belə deyək də, rejissor tam olaraq rejissor tərəfindən təklif olundu deyə bilmərəm. Çünki mən özüm də istəyirdim hər hansı bir obraz canlandırım və bəxtimə killer obrazı düşdü. Sözün əsl mənasında killer oynamaq çox çətindir. Belə deyək də, ömür boyu belə bir şey haqqında fikirləşməyən insan üçün o obrazı yaratmaq və onu da deyim ki, təkəbbürdən uzaq olsun, bəyənilib də. Yəni, indi haradasa görəndə artıq killer deyirlər mənə. Yəni, problem ondadır ki, yəni, belə deyək, o obrazı yaratmaqda mən Tərlan müəllimə təşəkkür edirəm. Çünki Tərlan müəllimlə işləmək, belə deyək də, qeyri-profesional aktyor üçün çox asandır. Çünki aktyor bu obrazı yarada bilmirsə, Tərlan müəllim yenidə ssenarini dəyişir və ona uyğun bir ssenari qurur ki, o daha uyğun, yəni, daha rahat oynasın. Çıxış eləyəcək təqdirdə. Bəli. O ki, qaldı koordinasiya işlərinə, yenə də deyirəm, asan heç bir iş yoxdur. Hər bir işin öz çətinlikləri var. Və bizim Tərlan müəllim məkanlarla bağlı çətinliklərimizdən danışdı. Mən də istəyirəm, yəni, aktyorlarla bağlı çətinliklərdən. Bildiyimiz kimi, biz əhali arasından, yəni həvəskar aktyorlarla işləyirik ən çox və profesional da olsalar teatr aktyorlarla işləyirik. Və bildiyimiz kimi, kino aktyoru ilə teatr aktyoru tamam fərqli-fərqli olurlar. Belə deyək, teatr aktyoru jestlərə üstünlük verir, əl-qol hərəkətlərinə fikir verirsə, kino aktyorları mimika ifadələrinə fikir verir. Və ona görə bizim problemlər oradan yaranır. Problemlərimizin bir qismini danışır, yəni hamısını danışsa gərək veriliş boyu danışır. Tərlan müəllim onda davam etdirsin məhz bu fikrimizi. Tərlan müəllim, bax, aktyor seçimində təbii ki, yanıldığınız məqamlar da olur. Bunu etiraf etməliyik ki, təyin etdiyiniz hər hansı bir obrazı mükəmməl
necə deyirlər, yerinə yetirəcəyi düşüncənizdə olduğu zaman, amma çəkiliş meydanında tam fərqli bir məqamla üzə gəlirsiniz. Bəli. Tam onun əksi ilə üzbəyəcəyiniz. Olur, yəni ki, bu da mən deyərdim, tənqidi yanaşma olmasın, sadəcə olaraq mən bunu dərk eləyərək deyirəm ki, bəli, mən istədiyimi niyə ala bilmirəm. Ramil də qeyd elədiyi kimi, bizim dram teatrında çox gözəl aktyorlarımız var. Yəni, dram teatrına münasibətlərimiz də çox gözəldir. Dram teatrının rəhbəri Tofiq müəllimə öz təşəkkürümü bildirəm, daim dəstək olur bizə. Baş rejissor Tural müəllimə təşəkkürümü bildirəm, Təvəkkül müəllimə, Suzəddin müəllimə. Yəni, sadalamaqla bitmir. Yəni, məsələn, layihənin birbaşa içində olmasalar da belə, kənardan çox köməkli göstərilir. Sadəcə olaraq, yəni onların da bəzi dram teatrının neçə illik profesional aktyorları var ki, onlarla həqiqətən də işləmək çox çətindir, həddən artıq çətindir. Onların belə deyək də klassik teatr apavası ilə yetişmiş aktyorlardır. Amma filmdə siz bilirsiniz ki, o klassika getmir. Və teatrda, niyə teatrda belə deyək, seçirlər. Teatrda səhnədə olan aktyorlar jestlərə, səsin tonuna, danışığın səlisliyinə fikir verməlidirlər ki, sonuncu sırada əyləşən tamaşaçı eşitsin və görsün ki, burada nə jestikulyasiyaya nəyi başa salır. Amma kamera ki, düz gözümüzün qabağındadır, orada mimika, səsin tonu, yəni bunlar idarə olunan məqamlardır. Belə deyək, kino aktyorları ilə teatr aktyorlarının arasında fərq budur. Amma qayəni ki, əvvəlcədən klassik olaraq belə götürmüş aktyoru o film apavasını salmaq çox çətin olur. Formalaşdırmaq. Teatrda çox gözəldir. Yedib oturub baxırsan, gözəl oynadı, əladır. Amma sən yadından çıxır ki, yəni sıravi insan kimi deyirəm, yaddan çıxır ki, axı bu səhnədir, səhnənin öz qaydaları var, amma filmin öz qaydaları var. Həmin o insanı gətirib filmə çəkmək istəyəndə baxıb görürsən ki, alınmır. Yəni, bu cür söhbətlər olub. Və Tofiq müəllim də elə dram teatrının direktoru, hörmətli Tofiq müəllimin bir söhbət əsnasında o özü də dedi ki, mən sizi çox gözəl başa düşürəm ki, bu teatr apavasının aktoru çıxartmaq çətindir. Hətta mənə təklif elədi ki, siz deyir, həvəskar aktyorları üzərində işləmək siz üçün daha rahat olar, nəinki neçə ilə axı bu qabın içində, bu formatın içində girmiş. Və həqiqətən o fikir beynimə batdı və biz daim casting eləyirik, həvəskar aktyorlar seçirik. Belə deyək, təzə castinglərdə çox böyük təkəbbürlə gələn insanlar olur. Ay, mən belə deyəcəm, ay, belə çəkiləcəm, ay, yox, mən əzbər bilirəm bu. Yox, sənərin bir gün verin, sabah gəlib siz üçün. Dağı dağısını qoyacaq, amma çəkiliş meydançısına gəlib baxıb görürsən ki, heç nə, mən gərək ürək dərmanı üçün daimi və... Əlavə vaxt içkisindən. Bəli, ətrafdakıları da göstərim ki, mən çox özərəliyəm. Bu problemlər olur. Belə deyək də, biz bölgədə çox çətin bir işin öhdəsindən gəlməyə çalışırıq. Həqiqətən, mən açıq etiraf edirəm. Mənim üçün, belə deyək, regionda otura-otura, regionda ola-ola, siz tamaşaçılar da, mən çox gözəl başa düşürəm. Tamaşaçılar bəzən baxırlar filmə, filan şey belə oldu, filan şey belə oldu. Amma onlar bir şey dərk eləmədilər ki, mən Bakıda çəkmirəm bunu, mən regionda çəkirəm. Mən Bakının imkanlarını çəkmirəm bunu, o həmin o şəraitdə çəkmirəm. Siz də biraz mənə dəstək olun. Dəstək olunmaq söhbəti gəlmişkən, mən nəinki sıravi vətəndaşlardan, nəinki... belə deyək, hörmətli ziyalılarımızdan. Ümumiyyətlə, dəstək istəyirəm. Siz təsəvvür edin, bu bizim fəxrimizdir. Yəni, bizim regionlar, Lənkərandan, ümumiyyətlə, bizim canım regionundan, regionda istehsal olunan bir layihədir. Və hələ belə bir şey deyir, yəni buna adi yanaşmıyor, xahiş edirəm. Bizim fəxrimizdir. Yəni, bu layihələr, ümumiyyətlə, CTV-nin gördüyü bütün işlər bir şey nəzərə almalıdır. Bu, canım regionunun fəxridir, ona öyrə də sıravi vətəndaşlar, üzümü tuturam olaraq. Ha qardaş, abacı,
kömək eləyin bizə. Yəni biz sizin üçün yaradırıq, siz də biz üçün yaradırıq. Bir dəcəndir. Üzr istəyirəm Əmin bəy. Mən istərdim ki, digər bir qonağımızla danışdıraq və sonra söhbətimiz davam etdirəcəyik və təbii ki, biz qeyd etdik ki, sənədli filmin kadr arxası məqamları danışırıq. Filmin ərsiyə gəlməsində zəhməti olan insanların bir qismi burdadır və ekranda gördüyümüz insanlardır ki, burdadır. Amma bu gün filmdə mən deyərdim ki, zəhməti olan filmdə əsas aparıcı heyətlərdən biri də məhz filmin operatoru Elviz Nəsirlidir ki, bu gün biz Elviz Nəsirlinin fikrini öyrənəcəyik. Elviz, təbii ki, televiziyada işlədiyim müddətdə təcrübə olaraq Xəbərlər Departamentində, Yaradıcı Departamentində, amma bu gün film istehsalında məhz Tərlan müəllim tərəfindən filmin operatoru seçildin. Çətin olmadı ki, bu işin ötəsindən gəlmək. Düzdür, çətinliklərə yəni rast gəlmişik, yəni çox çətinliklərimiz olub, amma yəni çalışmışıq bu çətinlikləri, yəni öhdəsindən keçək. Və o da alınır bizdə. Yəni əsasən yəni kollektiv şəkildə işləyirik. Yəni amma çətinliyimiz yəni yəni çətinliyə güc gəlir bizim sözümüz. Digər planlardan fərqli olaraq təbii ki, film çəkilişi tam fərqli formatdadır. Düzdür, fərqli formatdadır, amma çalışıram, öyrənirəm hələ ki. Yəni sizin sözə ya mən neçə illərlə işləmişəm, amma filmdə tam başqadır yəni. Filmdə qurulan çox bir şeylər var ki, yəni öyrənilməsi bir şeylərdir. Tərlan müəllimin quruluşları əsasında məhz lentə alınır. Tərlan müəllim, bax, bir az əvvəl biz qeyd elədik aktyor seçimi ilə bağlı. Məhz istəyərdim ki, digər bir bizim qarşımızda bugün prioritet dayanan məsələ isə təbii ki, əməkdaşlıq məsələsidir ki, bu əməkdaşlıq məsələsində filmin ərsəyə gəlməsində vacib amillərdən biridir. Bax, filmin kiçik büdcəsi var. Və bu büdcə əsasında əvvəllər əməkdaşlığa cəlb olunan digər idarə müəssisələrdən alınan hər hansı bir avadanlıq, invertar var idisə, amma bu gün siz müəyyən büdcələr, kiçik büdcə hesabına hətta geyimlər belə, o invertarları belə filmin, necə deyərlər, texnikası olaraq, filmin bazası olaraq siz onu əldə edirsiniz. Mən istəyirəm, bu haqda danışaq. Həqiqətən də bizdə bu inventar və aksesuarlarda problemlərimiz var. Büdcəmiz həddən artıq kiçidir. Mən bayaq başlamışdım deməyə, ürəyim də asıldı. Ardı-ardına danışırdım. Yəni dəstək lazımdır, sponsor dəstəyi lazımdır. Məhz bu inventar və aksesuarları əldə etmək üçün bizə sponsor dəstəyi lazımdır. Biz deməli polis şöbəsi ilə müəyyən əməkdaşlıq elədik, amma sonra götür-qoy eləyəndən sonra ki, bizə adəti üzrə kim lazım olur? Formalı insanlar lazım olur. Formalı insanlar lazım olursa, demək biz bu formaları əldə eləyə bilərik. Bu formaları əldə eləyə biləriksə, demək ki, almalıyıq. Və kəmərimizi sıxaraq həmin o kiçik vəsaitlərlə hər dəfə bir filmin büdcəsindən, hər dəfə bir filmin büdcəsindən biz o formaları aldıq, silahlar aldıq, yəni polis forması üçün lazım olan aksesuarlar aldıq. Məsələn, bizdə bir də görürsən, elə aksesuar lazım olur ki, o bir seriyada, iki seriyada lazımdır bizə. Məsələn, deyək ki, 50 il arabası. Əlil arabası bizə hər seriyada lazım olmaya bilər, amma hərdən görürsən ki, bir seriyada, iki seriyada əlil arabası var. Çalışırıq ki, bunu hansısa instansiyayla həll edək. Amma yaxşı olardı ki, özümüzün əlil arabası ardıcıl olmasa da bir neçə seriyada istifadə olunan aksesuar sayılır, yəni inventar sayılır. Onu alıb qoymağa imkan olardı. Yəni, kiçik məbləğli deyəyim, vəsait tələb eləyən aksesuar və inventarları çalışıq, kəmərlərimizi sıxaq, alaq. Amma artıq böyük aksesuarlara gələndə, inventarlara gələndə problemlərimiz çoxdur. Aydındır və bu sahədə tamaşaçılar, mən istəyərdim ki,
təbii ki, filmin yaradıcı heyətinə dəstək olmalıdır və biz istənilən müraciətdə film tərəfindən, filmin yaradıcı heyətinin tərəfindən əgər müraciət olunursa sizə və bu müraciəti biz cavabsız qoymalı deyilik. Axı, bugün qeyd elədiyimiz kimi bu veriliş, necə deyərlər, məhz onun üçün bu müzakirəsi aparılır ki, doğrudan da bu cəmiyyətimizi narahat edən, cəmiyyətimizin bugün necə deyərlər, cinayət və cinayətkarın baş vermə səbəblərinin bugün tamaşaçılarda necə deyirlər düzgün maarifləndirmə missiyasını həyata keçirir. Və mən maraqlı bir məqama gəlib çatdıq və təbii ki söhbət bugün izi itməyən cinayətlər filmin kadr arxası məqamlarından və izi itməyən cinayətlər filminin povestindən danışırıq ki o silsilə və mövsümün sonuna kimi may, iyun aylarına kimi məhz davam edəcək bu film. Amma bu yaxınlarda filmin povestinin müəllifi necə deyirlər, bizim hər birimizin sevimlisi Qafar müəllimin baxmayaraq ki, 30 ildir daxili işlər orqanlarında əməliyyatçı kimi işləyib və kitabı, yeni nəşri məhz tamaşaçıların, bax bu əməliyyatçı kitabıdır ki, mən istəyirəm tamaşaçılara ətrafı məlumat verəsiniz və bu kitabda, yeni nəşrdə məhz necə deyirlər, filmdə yer alan məqamlar da elə məsələn tamaşaçılara bu kitabın ərsəyə gəlməsi və bu haqda ətraflı əvvəla sizi təbrik edirik Qafar müəllim. Davamlı olsun və yeni nəşrlərlə məs dedektiv janr bu gün müəyyən cəmiyyətimiz tərəfindən çox sevilən bir janrdır və hətta oxunan bir janrdır. Bu gün tamaşaçılarla deyil, hətta oxucularla da görüşdəsiniz. Çox sağ olun, minnətdaram sizə təbrik edirəm. Bilirsiniz, hər bir yazar, hər hansı bir yazını yazmamışdan qabaq birinci götür-qoy eləməlidir, aydınlaşdırmalıdır ki, bunun bu yazını yazmaqdan məqsədi nədir? Yəni, bunun oxucuya demək istədiyi fikir nədir? Qeyd etdiyim kimi, cinayətlər bütün cəmiyyətlərdə olub və indən belə olan cəmiyyətlərdə də bu olacaq. Cinayətlərin kökünü kəsmək qeyri-mümkündür. Amma cəmiyyətdə deməli, ziyalıların, daha doğrusu bütün kütləvi informasiya vasitələrinin, ədəbiyyatın əsas vəzifələrindən biri də budur ki, cəmiyyətin narahat edən problemlərin qarşısına alınması üçün xidmətini göstərsin. Deməli, Sovet cəmiyyətində ədəbiyyat, bildiyiniz kimi, sosialist realizmi deyilən bir prinsip vardır. Həmin prinsip əsasında yaradılırdı. Sosialist realizm də o deməkdir ki, yəni yazıçının yaratdığı, yazdığı əsərdə qəhrəman, yəni baş qəhrəman sosializm cəmiyyətini təbliğ eləməlidir. Yəni həmin o cəmiyyətin müsbət bir sürəti kimi ortada olmalıdır. Amma sonradan indi yaşadığımız indiki dövrdə təbii ki, də sosializm cəmiyyəti mövcuddur və bu sadəcə realizm prinsipində öz əksini tapır. Yəni, yazıcı hər hansı bir əsəri yaradanda sadəcə real fakt nə varsa onu ortada qoymalıdır. Və oxucu həmin o real fakt əsasında öz payını götürməlidir. Və bilməlidir ki, oxuduğu əsərdə müsbət cəhətlər hansıdır, mənfi cəhətlər hansıdır. Yəni, müəllif həmin sürətə hər hansı bir bəzək düzə verməməlidir. Və bu əsəri yazmaqda da mən qeyd etdiyim kimi real faktlar əsasında yazılıb. Və təbiidir ki, müəyyən bədi ümumiləşdirmələr var. Yəni, sırf xronoloji şəkildə hər hansı bir hadisəni göstərmək də bu heç bir maraq, oxucudan maraq kəsb edə bilməz. Çünki bununla bağlı kütləvi sürətdə kriminal hadisələr göstərilir televizorlərdə, mətbuatda və s. və ilaxır internetdə. Yəni, hadisələrin xronologiyası göstərilir. Amma tamaşaçı, daha doğrusu oxucu üçün daha maraqlı olsun deyə müəyyən bədilik buna qatılır. Qatılmalıdır ki, bu tamaşaçının rəğbətini qazana bilsin. Mənim də qeyd etdiyim kimi, deməli, uzun illərin məndə olan qeydlər əsasında mən özümü yoxladım bir kitab nəşr etmək. Və bu kitabda, bu əməliyyatçı kitabında 6 povest cəmlənib. Bu 6 povestin 6-sına da film çəkilib. Və indən belə çəkilənlər isə digər povestlər əsasındadır. İnşallah o, yəqin ki, gələcəkdə hər hansı bir kitabda öz əksini tapacaqdır. Və bu povestlərdə də qeyd etdiyim kimi, real həyat, fakt gördüyüm, eşitdiyim, bildiyim hadisələr öz əksini tapır. Və
Və burada məqsəd də, bir daha onu qeyd etmək istəyirəm ki, burada məqsəd də filmə baxan tamaşaçını və ya kitabı oxuyan oxucunu düşündürmək, yəni oxuduğu hadisədən nəticə çıxartmaq və haradasa onun əgər tərbiyələnməsi üçün, onun cəmiyyətə daha müsbət cəhətdən yanaşması üçün və bu cür hadisələrdən uzaq olması mənim məqsədinə xidmət edir. Bu məqsəd bu olub məndə və çalışmışam ki, bacardığım qədər bunu əks etdirim. Çox sağ olun Qafar müəllim. Ramil, sizinlə söhbətimi davam etdirəcəm. Bax, müsbət və mənfi obrazlar sürətindən söz açdı Qafar müəllim və biraz əvvəl özün də qeyd elədin ki, mənə killer obrazı həvalə edildi. Amma mən deyərdim ki, elə tamaşaçı kimi mən bu rolun sizin öhdənizdən, necə deyirlər, sizin bu rolun öhdəsindən gəlməyinizi ustalıqla, məharətlə gəldiyini gördüm. Ümumilikdə, təbii ki, hər birimiz bugün cinayət aləmindən, cinayət mühitindən uzaq insanlarıq. Amma killer obrazı hər birimiz yaxşı bilir ki, cinayət aləmində ən aparıcı, necə deyirlər, mövqeyədə dayanır və bugün filmdə də aparıcı obrazlardan, əsas obrazlardan biri sayılır. Killer obrazı ilə bağlı hər hansı bir hazırlıq gördün mü? Müəyyən mənbələrə istinad etdin mi ki, məhz bu killer obrazını səndən mükəmməl formada alınsın? Gözəl sualdır. Mən təbii ki, belə bir gözəl istedadlı rejissor olan yerdə başqa mənbələrə müraciət eləməyə ehtiyac yoxdur. Yəni, Tərlan mənim rejissor olaraq bütün obrazları demək olar ki, əzbər bilir. Və mən deyərdim ki, o obrazı bəlkə də, yəni, mübaliğəsiz deyirəm, bəlkə də başqa rejissorla yaratmağa çalışsaydım, alınmazdı. Amma Tərlan müəllim, təbii ki, məşqlər olub. Hətta, məsələn, orada bir səhnə var, mən saqqalımı qırxıram, cüzgəyə baxıram. O səhnəni biz haradasa 4 günə yaxın məşq eləmişik, düzdür mü? Sonra orada Qafar müəllim, orada Rövşən Şahlarov rolunu oynayıb. Qafar müəllimlə dəniz qırağında üz-üzə baxışlarımızın görüşməsi deyildi. O obrazı, məsələn, Tərlan müəllimlə desəm, o səhnəni, səhnədə o baxışları yaratmaq üçün, məsələn, Tərlan müəllimlə, belə deyək də, nahar fasiləsində yemək yeməyə gedirik. Tərlan müəllim deyirdi, bir dənə belə baxçayız, nəhəm çay içməyə gedirdik, bir dənə belə baxçayız. Mən hətta deyərdim ki, adı yol gedəndə də onu məşq eləmişik. Təbii ki, çətin idi. Çətindir. Tərlan müəllim, bax, mən istəyirdim bu tamaşaçılarımızı təbii ki, ekranda da izləyib, rejissorumuzun belə məharətlə öz rolunun öhdəsindən gəlməsi. Filmdə az da olsa siz də rol aldınız. Məhz təbii ki, aktyor boşluğu mu yarandı, yoxsa bu rolda özünüzü görməyi məsləhət bildiniz? Deməli, belə ümumiyyətlə iki ayaqlı canavarlar povesti əsasında, Qafar müəllim iki ayaqlı canavarlar povesti əsasında çəkdi biz onu, amma ssenaridə əlavələr olduğuna görə və ssenarini yenidən işlədiyimə görə killerlə göz-gözə adlandırıldı bu film, daha doğrusu bu bölüm. Və orada necə deyim isə, yəni bayaqları hörmətli qonaqlarımız da, yəni heyətimizdən olan nümayəndələr də bu sözü işlətdi ki, Tərlan müəllim obrazlara girir. Yəni özü də obrazları oynayır, bunları özü əzbərləməyə çalışır. Killerlə göz-gözə bölümündə orada belə bir situasiya yarandı ki, yəni məhz master ləqəbli killerin atalığı rolunu kim oynaya bilərdi? Və yaxud da Ramil qeyd elədi ki, o özü məni ilə məşğul edirdi. Həqiqətən mən o ilə məşğul edirdim ki, killer necə olmalıdır, hansı baxışlar olmalıdır, hansı jestlərdən istifadə edir. Yəni hətta elementar qaşlarının qalxıb düşməyə, yəni mimikanı, onun üzərində işləyirdim, ifadə tərzini üzərində işləyirdim və belə-belə atalığı da kimsə oynamalıdır. Kim oynaya bilər bunu, kim yarada bilər? Oturdum, fikirləşdim ki, elə özüm yarada bilərim. Çünki mən təzdən, yenidən kimisə tapıb gətirim və buna da təzdən, yenidən öyrədim. Belə alınmasın ki, deməli, bu cür killer yaratmışam və onun atalığı ondan bərbad oynasın, ondan zəif oynasın. Və o nöqtəyi nəzərdən
necə ki onu ata kimi yetişdirirdim, kadr arxasında dayanıb yetişdirirdim və filmə keçdim orada. Yəni o obrazı yaratdım və 3 epizodda 3 epizodda orada muzikant ləqəbli killer obrazını, yəni master ləqəbli, yəni Ramlin oynadığı master ləqəbli killerin atalıq rolunu oynadım. İsmail müəllim, bir əlavə edeyim. Yəni bayaq da dedik ki, bu real hadisələr əsasında çəkilmiş bir filmdir. Filmdən sonra ümumiyyətlə bu filmlərin ssenarilərində, çəkilişlərində baxıram o obrazlar elə yaranır. Cinayətlər adi şeylərdən yaranır. Onu Qafar müəllim daha gözəl bilir. Yəni heç nədən yaranır cinayətlər? Elə kiçik şeylərdən elə böyük cinayətlər yaranır ki, adam mat-məəttəl qalır. Yəni ilk həqiqətən də elədir. Yəni böyük cinayətlərin təməli kiçik səhv addımlardan başlayır. Bəli. Çünki kiçik həqiqətən də kiçik bir səhv addım növbəti böyük addım, növbəti böyük addım və fərd, yəni cəmiyyətin fərdi bir də xəbər tutur ki, cinayətin artıq içindədir. Mən bir şey əlavə etmək istəyirəm ki, yəni Tarlan mənim təxminimlə düz deyir onu. Adi bir yəni həqiqəti deyim, yəqin siz də hamınız məndən razılaşarsınız. Tutalım ki, intihar edən şəxsə həmin o dəqiqədə, o saniyədə deyilən hər hansı yerində deyilən bir söz onu intihardan kənarlaşdıra bilər. Hətta o dərəcədə çatan bir insanı. Bu cinayətkar da belədir. Cəmi insan təbii ki cinayətkar doğulmur. İnsanı cinayətkar eləyən onun yaşadığı, oturub durduğu mühit, oturub durduğu insanlar və düşdüyü şəraitdir. Bəli, həmin şəraitdə hər hansı bir insanın səhvi ola bilər. Bilirsiniz, bəla bundadır ki, bu cinayət yolunda olan insanlar bəzən özünə ətraf yığır. Özünə əlavə adamlar yığırlar ki, öz məqsədlərini daha rahat həyata keçirə bilsinlər. Bax, məqsəd bizdə, məqsəd budur ki, cəmiyyətimiz, yəni xalqımız bunu görsün və həmin insanların biraz hardasa belə izolyasiya olunması üçün, yəni digərlərinin ona qoşulmaması qarşısını alsınlar. Bəli. Yəni heç nədən səhv edən insan sabah həmin dəstəyə qoşulanda çox ağır cinayətlərin iştirakçısı olur. Məsələn, mən verilişimizin əvvəlində qeyd elədim. Müəyyən cəmiyyətimizdə bugün qorxunc, zərərli vərdişlər var ki, məhz bu dəhşətli cinayət hadisələrinin, necə deyirlər, bilavasitə baş verməsinə səbəb olur. Məhz filmin ərsəyə gəlməsində zəhməti olan insanlardan təkcə bugün yaradıcı heyət deyil, ekran qarşısında əyləşən tamaşaçılarımız da var ki, onlar bizə kömək olmalıdır, dəstək olmalıdır. Var mı elə bir təklifiniz, onlara müraciətiniz var mı ünvanlayacağınız? Deməli, ilkin olaraq həll olunması problem kimi, daha doğrusu həll olunması məsələ kimi ehtiyac olan, yəni həll olunmasını gözləyən məsələlər kimi mən aktyor problemini irəli sürmək istəyirəm. Aktyor çatışmamazlığı var. Üzümü də buradan tutub ekran başlarında əyləşən bölgəmizdən olan fərqi yoxdur. Səlyandan tutmuş Astaraya qədər. Yəni, Cənub regional televiziyasına gəlib getməyə rahat olan vətəndaşlarımıza demək istəyirəm ki, bax, bu filmdə rol almaq istəyirlərsə, bizə müraciət eləsinlər. Yəni, Cənub regional televiziyasına əlaqəyə girsinlər və Cənub regional televiziyasına birbaşa müraciət eləsinlər. Düzdür, mən artıq Bakı aktyorları ilə, yəni paytaxt aktyorları ilə təmasa, irtibata girib onların əlaqə saxlamışam və növbəti filmlərimizdə artıq dəvətlər vermişəm. Sonuncu deyək ki, bölümün seçimində Bakı aktyorları ilə çəkilişlər aparmışam və növbəti seriyalarda da dəvət etmək fikrim var. Amma belə deyək də, bölgəmizdə bu qədər istedadlar varkən mən niyə Bakıdan dəvət edeyim? Yəni, olmazmı ki, siz gələsiniz, istedadınızı üzə çıxardasınız? Birinci, mən bu aktyor məsələsini həll eləmək istəyirəm. İkinci tərəf, bizim bölgənin əhalisi tərəfindən dəstək gözləyirəm. Mən təkcə maddi dəstəkdən söhbət gedmirəm. Elə düşünməsinlər ki, mən pul dilənirəm ya maddi bizə kömək edirəm. Söhbət ondan getmir. Elementar çəkilişlər zamanı, məsələn, dünənki çəkilişlərdə baxmayaraq ki, biz park arasında çəkirdik, park işçiləri idi. Onlar öz işlərini görürdülər.
Amma biz idi orada gəlmə, bir növ, bir idi orada onların işini çətinləşdirən. Amma siz görəydiniz onları bizə necə dəstək eləyirlər. Dəstək oldular, bizə üçün şərait yaratdılar. Amma digər tərəfdən də elə belə deyək, insanlar da var ki, nəinki dəstək olmurlar, hətta mani də olurlar. Məsələn, sırağı gün çəkdiyimiz, getdiyi Lənkəranın sakit bir küçəsini tapdıq ki, orada bir səhnəni çəkək, çıxaq gedik. Orada çünki adamsız küçə olmalıydı. Mən orada siz təsəvvürün ki, biri xəbər tutan kimi ki, biz orada çəkiliş aparırıq. Mobil telefonunu yığıb, daha bütün qohum tanış bilişlərinin hamısını yığırdı. Təsəvvürün ki, biz bir dənə kamera ilə artıq o ərazini güclə qoruduq, saxladıq ki, abala, maşını çək, kənarda saxla. Görürsən, burada çəkiliş gedir. Yəni, bu cür problemlərlə də üzləşirik. Bir halda ki, o küçə daha sən yaşamırsan, niyə gəlmirsən? Kamera görməmsən, yoxsa çəkiliş görməmsən? Köməyimiz ondan ibarətdir ki, heç olmasa o çəkilişlər zamanı bizə mani olur. Bir halda ki, bax, yenə deyirəm, bu ümumiyyətlə CTV-nin istehsalı, yeri gələndə bu üz-üzə verilişi, CTV-nin istehsalı olan bir layihədir. Bu da bizim bölgənin, belə deyək, varidatıdır, bizim qazancımızdır. Yəni, hər barədə kömək eləyin bizə. Söhbət ondan getmir ki, siz, biz sizə demirik ki, gəlin bizə kömək eləyin, maddəli. Yox, ehtiyac yox. Sadəcə olaraq mani olmayın, bu sizin köməyiniz olacaq bizə. Bax, mən bunu istəyirəm. Çünki mən çəkilişlərdə bu problemlərlə rastlaşırım. Aydındır. Çox sağ olun, minnətdaram. İzitmən cinayətlər bugün filminin biz ərsəyə gəlməsində kadr arxası məqamlarından danışdıq, söz açdıq və təbii ki, povestin müəllifi, filmin senarist və rejissoru və həmçinin aktyor heyəti, koordinatorları belə bu filmin necə yaranmasından, hansı zərurətdən yaranmasından və bugün filmdə təbii ki, ekranda gördüklərimiz deyil, ekran arxasında baş verən hadisələrlə tanış olduq. Doğrudan da cəmiyyətimizin bugün sosial problemlərindən biri də erkən yaşda cinayət hadisələrinin törənməsidir ki, məhz bu filmdə müəyyən məqamlar ilə məhz filmin sujet xətti də bu hadisələrdən uzaq qalmağa, insanları maarifləndirməyə yönəlib. Filmdə deyildiyi kimi, istənilən cinayət hadisəsi özündən sonra mütləq bir iz buraxır. Bugün cəmiyyətdə bax, bu gənclərimiz dövlət tərəfindən yaradılan şəraitdən elə düzgün mənada istifadə etməlidir ki, məhz cinayət hadisələrinə meyilli olmasınlar. Sağ olun, salamat qalın.